İtalyanlarda toxumumuzun arzusunda olduğu bir həyat tərzi var. Bu da nə həyat tərzidir? Gəzməklə keçən bir ömür. Bu adamlar sanki onun üçün doğulublar. İsveçi, Norveçi, Fransası. Bütün ölkələri beləcə gəzirlər Avropa daxilində, Avropa xaricində. Beləcə maşınlarınla, içində ev var, yataq var, hər cür şəraiti var. Bunlar artıq ambadigər ölmüş maşınlardır, gətirib buraya yerləşdiriblər. Bu haradasa 70'in maşını falandır. Üstündə qanqal bir də o maşını. Hə, bax, bunlar əfsanədir də bunlar. Belə bir maşınla süper gəzinti keçirmək olar. Dünya turuna çıxasan. Bunu təzə maşını oxşuyor, bunu sanki ora park ediblər. Hə, bu təzə maşını, bu sadəcə park olunur. Çoxu işləmir, gətirib yerləşdiriblər amma. Hə, dayday var burada, bir dənə bu xotlayır maşını, bugün tura hazırlaşırlar. Ayda, bu laf köhnədir. Neçəncə olar bu, 70 falan olar. İçinə baxa. İçindən işini görsəm məni. Ha, içi bombalım, içi boşdur bu maşın. Amma bunda zamanda əfsanə vaxtlar olub, ha. Bununla babak gəziblər. Oo, əfsanənin laf qədimi, əfsanələrin atası. Bunu bizdə olsaydı bunun içində bir dəqiqə cücə yumurtladırdılar, toyuq yumurtladırdılar, fal bastırmışdılar. İki ver, eynən ha. Bizdə belə maşınların içində doğuşan balalayır. Amma bu da əfsanə olub ha vaxtında, babat maşın. Van lifestyle. Gəzinti həyat tərzi də bunların üzərində adətən günəş elektrik enerjisi olan panellərdə olur. Onunla da bunlara enerjini, özləri enerjini təmin edirlər. Əfsanə maşınlardırlar. Karavanlar. Bu da gözəl Siena'dan gözəl mənzərə.